xəbərə keçməzdən əvvəl kanala abunə olun və bildiriş zingrovunu aktiv edin. Videonu maksimum dərəcədə bəyənin ki, daha çox insan tərəfindən görülsün. Ermənistanın siyasi rəhbərliyi Hərvəçlə Qarabağ münaqişəsinə regiondakı maraqlı oyunçuları, xüsusilə Rusiyanı cəlb etmək istəyir. Güya Türkiyə ordusunun hərbi əməliyyatlarda iştirakı barədə iddialar Ermənistan ərazisindən Azərbaycanın münaqişə ocağından xeyli aralıda yerləşən şəhər və rayonlarını mülki əhalinin hədəfə alması, bununla Bakını İrəvana cavab zərbələri endirməyə təhrik etməyə çalışması və digər bu kimi təxribatçı addımlar məhz Rusiyanı münaqişəyə cəlb etmək məqsədi daşıyır. Erməni lobbi qrupları və xarici ölkələrdəki diaspor nümayəndələri İrəvanın bu niyyətini açıq mətnlə bəyan edirlər. Rusiya Prezidenti Vladimir Putinin müharibə Azərbaycan ərazisində gedir deməklə Kremlin baş verənlərə müdaxilə etməyəcəyinə işarə vurmasından sonra bu çağırışlar daha da intensivləşib. Artıq Rusiya ictimaiyyətindən də Ermənistanın bu müstəsna həyatsızlığına etirazlar gəlməyə başlayıb. Məsələn, Rusiyalı tanınmış jurnalist Milli Müdafiə Dərgisinin baş redaktoru eyni zamanda hərbi ekspert olan Igor Karachenko erməni lobbisi və diaspora nümayəndələrinin bu çağırışlarına sərt cavab verib. Erməni lobbisinin Putin Qarabağa ordu yerit bağıran nümayəndələri əvvəlcə öz oğullarını Dağlıq Qarabağdakı cəbhə zonasına göndərsinlər, qoy döyüşsünlər. Yoxsa ki, onların oğulları ABŞ-da yerləşməli, Rus əskəri isə Paşinyanın hərbi yaratmazlığına ölməlidir. Qulağınızın dibini görərsiniz, deyə Rusiyalı jurnalist Twitter hesabında yazıb.